Təşəkkür edir və bütün qazilərimizi bu adalar görmələr qazilərini təbrik edir. Alışlar. Mən sənin girməzdən əvvəl söhbət elədim, mənim oldu ki, burada da bizim aramızda da vətən müharibəsi iştirakçılarımız var. Əlbəttə, bu hərbi isteyilə bağlı bizim fatihələrimiz çoxdur. Hərçənd bu pandemiya mərəzindən biz gəlib gedə bilmirdik. Sağ olsun Aygün xanım, qısa bir müddətdə Cürət Bədəliyinin rəhbəri sizin təşrif gələndən sonra bu, deyək ki, bir yükü bu, onların da təşəkkür edirik. Toplaya bildi və bir günləri biz sizin görüşünü gələ bildik. Nəyi demək istəyirəm? Fatihələrimiz bu hərbi isteyilə çoxdur. Əlbəttə, mərhum az pilotumuz Rəşad Ataş kimi Allahdan rəhmət dilirik, xatırlamamın mümkün deyil. Hərbi hissəyə çatan kimi ilk öncə görmədiyim, amma xoş sorağını işitdiyim Zahir Ramazanov, bilirəm ki, hər biriniz, hər bir Azərbaycanlı onun fətini çox istəyir, bir az pilot kimi Zəfər ordeninə təbii olunmasının aspektini təbii edirəm. Zəng elədim, əlaqə saxladım, o da mənə şəxsiyyəti öz adından təbii ki, mənə qarşını çatdırdı. Onu da təbrikləri isə çatdırıram. Bir daha bayramımız mübarək olsun. Bir daha yenidən daha belə əzəmətli, daha belə böyük qələbələrlə görüşmək diləyirəm. Sağ olun. O illəri bizim çox ağır illərimizdir. Siz həm də bundan bəlirsiniz. Şükür Allaha ki, bu günkü günə bizim gözəl ordumuz, ali başkomandanımız bu güclə və fəxrici bir qələbə ilə biz qələbə çaldıq və bütün dünya çaldıq. Buna görə də mən bu təbriklərə qoşularaq bütün əsgərləri, ağaları, ailələri, zabit heyəti, hamımızın bayram günü məsbətlə təbrik edirəm. Sağ olun, inşallah. Belə görünməsin ki, biz çox danışırıq. Amma belə eləmək istəyirik ki, başlamışdan sözümüzü deyək, təbriklərimizi çatdıraq, sonra təbriklərlə sizi görmürəm. Mən bu təşkilat sədri səhəti nümayəndəsi olaraq günlərimi tədbirdə iştirak edirəm. İndi əsgərlərimiz tanımaz, amma zabit heyəti yaxşı bilir. Biz 10 illərlə bu hərbi hissələrlə bu şəkildə əməkdaşlıqlar eləmişik. Xüsusən də bu hərbi hissəyə çox əməkdaşlıqlarımız olub. Hər dəfə bu hərbi hissəyə gələndə arzumuz olar ki, işğal altında olan telefonlarımız inşallah sizlərlə bir daha səz edirək. Şükürlər olsun ki, bu günləri deyək ki, bu günləri tapçırıb, sizlərin vasitəsilə, həmçilərimiz vasitəsilə bir nəyə bir örnək şəkildə həyata keçirəm. Bir daha sizləri almışlayıram, bir daha sizin qarşıdan gələn Dünya Azərbaycanlıların Hərbilərin Günü münasibətilə, yeni yıl münasibətilə sizləri təbrik edirəm. Bu yaxınlarda Ali Başkomandanımız Bağdurdda Komandos Hərbi Briqadasının asılışı ilədi. Bu deməkdir ki, Ali Başkomandan artıq bizim qarşımızda yeni hədəfləri müəyyənləşdirir. Bayaqları Teymuras çıxış edəndə qeyd edəndir. Hələ bizim qarşıda görüləsi işlərimiz çoxdur. Qələbələrimiz hələ bundan sonra gələcək. Bu elə başlanmışdır. Bir daha sizə təbrik edirəm. Bir daha sizə həmişə olduğu kimi döyüş yuxarı duyuram. Amma eyni zamanda hər birimiz bizim üçün dəyərlisiniz. Əlbəttə bizim müharibə olan da şəhidlərimiz də olur. Bunu da aydın məsələdir ki, bizlər istəmirik, şəhid vermək istəmirik. Amma ne deyəsən ki, həyat budur, yaşam budur, biz əskər xalqıq və həmişə də inşallah görməzəm. Daha böyük qələbələr arzusuyla sizləri bayram münasibətilə təbrik edirəm. Sağ olun. Zəkəriyyə məhəllə, təşəkkür edirik bütün çıxış edən dəyərli bağlarımıza, öz minnətdarımı bildirirəm. Bəli, qeyd olunduğu kimi bugün Sumqayıt şəhər Corab Qəsəbə Mədəniyyət evinin kollektivi sizin qarşınızda konsert proqramı ilə çıxış edəcəklər. Və istəyirəm elə ilk olaraq bizim Mədəniyyət evinin solistlərindən olan Vasif Əsədovu dəvət edim sizin alışlarla Xudayar Təsirini sizlərə ifa edəcəklər.